günlərdə ölkəmizdə baş vermiş bir faciə və hadisə ilə əlaqədar olaraq narkoloji dispanserdə baş vermiş yanğınla əlaqədar həyatını itirənlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilir. Peşkar Futbol Liqası belə bir təşəbbüslə çıxış edib və bundan əvvəlki oyunlarda, eyni zamanda bundan sonraki oyunda da bir dəqiqəlik sükut elan olunacaq dünyasını dəyişənlərin xatirəsinə. Dünyasını dəyişənlərə Allahdan rəhmət dilir, yaxınlarına səbir dilirik. Baxaq görək, nələr baş verəcək istəyimiz. Maraqlı, baxımlı bir oyundur. Ümid edək ki, komandalar bugün bizə bu zövqlü anları yaşadacaqlar. Kimin qalib gəlməsinin təbii ki, bizim üçün heç bir önəmi yoxdur. Yetər ki, maraqlı mübarizə şəraitində bir oyun geçsin. Qarşılaşma maraqlı olsun, qollar olsun və oyunun sonunda hamı bu qarşılaşmadan zövq alsın. Davam edir burada Namiqi, topu ondan aldı. Ötürmədə səhvə yol verilir. Stankovic yaxşı ötürmədə bilmədi. Neftçinin hücumu təhlükəli ola bilər. Mirabdullah Abbasov, Rəhman Hacıyev topladı və penalti olacaqmı? Oyundan kənar vəziyyət var orada. Və simulyasiya. Hətta simulyasiya Rəhman Hacıyev. Rəqəsi var idi ya yox, ona indi baxaq. Bir daha baxırıq. Sol cinahda bir boşluq vardı Qəbələdən, Mürfan ötürmə gəlmədi və Neftçi top ələ keçirib, indi əkizm təşkil olunan bilər Neftçi futbolçuları tərəfindən. Namiq Ələsiyarov sürətlə irəliyir, Namiqin zərbəsi və top qapı türünə dəydi. Artıq Neftçi futbolçuları qolu bayram edirdilər, alınmadı. Bir daha, baxaq, Elvin Camalov sona də mübarizə aparsa da heç cür qarşını kəsə bilmədi Namiq Ələsiyarov, onu dayandıra bilmədi. Yusif Nəbiyev, Famusa Kone, Ozobic, Ozobic irəliyir, Yusif oynadı, Yusifin ötürməsi qapı qarşısına, qapıya zərbə endirilir və qol! Hesab açılır, 33-cü dəqiqənin düz tamamında Elvin Məmmədov. İkincidə isə Qəbələ hesabı açır, budur, bir daha baxırıq. Və burada zədəli futbolçu da var Neftçi yeri gəlmişkən. Bir daha qolun vurulmasını bir daha izləyirik. Elvin Məmmədovun bu zərbəsi və Abuşov zədələnib. Zədələnmə nə zaman baş verdi? Bax, bu ötürmə zaman. Burada fikir verir sizə Dabo ilə. 6 futbolçusu var. Rəqibin cərmə meydançası zonasında. Ötürmə gəlir qapı qarşısına və belə bir məqamda topu qapıya göndərmə mümkün olmadı Ruslan Qurbanov. Mezakoli Dabo topu aldı və Dabonu yıxdı Emin Mahmudov. Emin Mahmudov topa toxuna bilmədi və Qəbələ indi 200 maç çıxa bilər. Famusa Kone. Kone sürətlə irəliyir. Dabo ilə oynadı. Dabo irəliyir. Dabo cərmə meydançasındadır. Kırvatsuk onu dayandıra bilmədi. Kone'nin zərbəsi Rəşad Əzli topu tutdu. Namiq, yaxşı Allahcı hərəkətlə iki rəqibi keçir. Namiq Ələsiyarov sürətlə irəliyir. Mirabdullah top istəyir. Emin Mahmudov oynuyor, amma Emin top uğruna mübarizə aparır və isə bərabərləşir. Çox kobud bir səhv. Qəbələ müdafiəsindən çox kobud bir səhv. Qolun müəllifi Mirabdullah Abbasov. Bir daha baxırıq həmin episodun təkrarına. Fikir verin. Burada topun qarşısını kəsməyə çalışırdı. Vernidubdan ardıcıl ikinci oyundur səhv. Hacıyevin topa yələməsi imkan vermədi. Dərhal out yerinə yetirilir. Təhlükəli vəziyyət yarana bilər. İndi Neftçinin daha bir hücumu təhlükəli ola bilər. Qapıya zərbə indirilir və qol! Bu dəfə Ignacio Herrera. Rəqib futbolçunu arxada qoydu və 73-cü dəqiqədə Neftçi ikinci qolu vurur. Çox qayğılı görünür, başa düşmək olar. Fikir verin. Bezatosun ayaqlar arasında top tora daxil oldu. Ürfan Abbasov bu episodda nə cür oldu ki, Herreranı belə nəzarətsiz buraxdı. Herreran nə zaman onun arxasından qaçdı, Ürfan bunu hiss etmədi. Ozobic. Ötürmə, cərmə meydançasında başla zərbə, offside var. Offside var, yaxud hakimin bayrağı havadadır. Vernidub meydan tərk etdi, təkrara baxırıq. Top
bəli, top hələ ayaqdan çıxmamış Qəbələnin ki futbolçusu artıq var idi, var idi. Oyundan kənar vəziyyət var idi. Gördüyünüz Neftçi komandasının baş məşqçisi artıq çox həyəcanlıdır. Komanda qələbəyə yaxındır. Ötürmə gəlir qapı qarşısına. Rəşad Əzlidən kobud bir səhv. Az qala topu öz qapısına göndərəcəkdi Neftçinin qapçısı. Hər şey yaxşı qurtardı Neftçi üçün. Bu səbəbdən bəlkə topu tam olaraq yaxşı görə bilmirdi, amma hər halda bəxti gətirdi. Qayda pozuntusu yoxdur. Neftçi əks hücuma çıxır. Təmkinlən topu aldı burada Namiq Ələsiyorov. Və burada sarı yoxsa qırmızı? Sarı ya qırmızı, çünki Elvin Cəmalovdur. Qırmızı. Qırmızı çıxdı Yusif Nəbiyevə. Rəqibi aşkar qol vurmaq imkanından məhrum etdiyi üçün ediləcəkmi? Yox, deyəsin elə. Edilmir, bir qədər gözləyirlər. Mike Campos meydana çıxmalıdır. Bir daha baxırıq. Diqqətlər hakimə yönəlib. Ürfan Abbasov topu irəli göndərməlidir. Göndərir də. Kim götürəcək? Dabo götürə bilmədi. Qapıya zərbə indirilir və az qala hesab bərabərləşəcəkdi. Amma Zobiçin bu zərbəsindən sonra tutub az fərqlə qapının üstündən keçdi. Bir qədər dəqiqlik çatmadı. Episodun təkrarına bir daha baxırıq. Rəşad Əzli irəldə idi bir qədər. Top çərçivə getsə idi, götürə bilməyəcəkdi böyük ehtimalla. Və bu da son. Bitti. Rav Cabbarovun final fiti Neftçinin Qəbələ üzərində 2-1 hesablı qələbəsini rəsmiləşdirir, hörmətli tamaşaçılar.